İnsanların bu güzəranın görürlər nə vəziyyətdədirlər. Buradan keçmək olmur. Uşaqlar əziyyət çəkirlər. Hərəsi evdən çıxanda başqa bir ayaqqabı ilə çıxırlar. Salafanlardan istifadə edirlər. Görürsünüz də zibilxananı, heç bir zibil yeşikləri yoxdur, qutuları yoxdur, dəriyə baş alıb gedir. Çünki pandemiya dövründə özünüz bilirsiniz ki, hamı qorunur bu xəstəliyi ilə mübarizə aparır. Amma əfsuslar olsun ki, bunun acı nəticəsi göz qabağındadır. Xahiş edirik müəyyən qurumlardan, bələdiyyə üzvlərindən, bələdiyyə çətindən, xahiş edirik kənd əhalisinin adına çıxış edirəm. Mümkün qədər tezliklə bu məsələnin həlli tapılsın.